Tokyo 2020 yay olimpiya oyunlarında 2 gümüş medal kazanan karate üzrə Azərbaycan yığma komandası vətənə qayıdıb. Heydər Əliyev havalimanında idmançılarımızı bir grup azarkeş və idman ictimaiyyətinin nümayəndələri qarşılayıb. Olimpiyadada ölkəmizi bu növdə fərdi kumite yarışlarında 3 idmançı Rafael Ağayev, Firdovsi Fərzəliyev və Irina Zaretska təmsil edib. 5 qat dünya və 11 qat Avropa çempionu Rafael Ağayev və qadınlarda dünya çempionu Irina Zaretska olimpiyadada uğurla çıxış edərək gümüş medala sahib çıxdılar. Media nümayəndələrinin suallarını cavablandıran Rafael Ağayev görüşlərin çətin olmasına baxmayaraq əlindən gələni etdiyini və sonunda uğurlu nəticə qazandığını bildirib. Bizdə qrup şəklində idi və növbəti mərhələyə atladım. Demək olar ki, bu yarışı çox yaxşı hiss elədim və tam formada idim, baxmayaraq ki, ikinci oldum. Necə ki, buradan çıxanda demişdim və qaydandan sonra demişdim ki, mən oraya gümüş üçün yox, qızıl üçün gedirəm. Amma qismət Allahdan bugün bizə şükür olsun. Bundan da pis ola bilərdi, medalsız qayıda bilərdi vətənə. Ümumiyyətlə, mən heç bir rəqimi aşalamaq istəmirəm, aşağı düşünmürəm. Mən onunla revanş hesablamıram, çünki bizim hesabımız 11 dəfə mən qalib gəlmişəm, 5 dəfə o. Bu revanş sayılmır, amma bugünə qədər busa mənim tatamidə rəqibim isə bugündən sonra düşmənimdir. Bizim yarışlardan sonra dünənləri konferans şəklində iclas olub və Antonio Espinoz, Karate Federasiyasının prezidenti daha böyük addımlarla irəliyir ki, 2024-cü ildə bu həyata keçsin və 2024-cü ildə həyata keçərsə Allah qorusun, inşallah orada da çıxış edəcəm.